Baba da rahat olma. Her şey yakışık olacak. Geleceğim. Dedim ama senin şey gelin lazımdı. Biz her şeyi hazırlamıştık. Vətən uğrunda ölüm qədər şərəfli yəqin ki heç nə yoxdur bu həyatda. O da bu şərəfli yolun yolcusu oldu. Nicat Abdullayev, 25 yaşı yenicə tamam olmuşdu. Uşaqlıqdan musiqiyə, saza sözə bağlı olub qəhrəmanımız. Musiqi məktəbinin məzunudur. Vətən müharibəsi başlayanda qərar verir ki, torpaqların azad olunmasında onun da payı olmalıdır. Elə də olur. Oktyabrın 27-sindən Nicatdan xəbər tuta bilməyən ata-ana üz tutur xəstəxanalara. Allah ki, söyünürdü, elə bir toydadır. O cür mənə danışırdı, elə bir toydadır, şəlinikdə. Getdi, elə bir Füzuliyə ora bıraxtarmağa, dedilər ki, belə orada 3-4 dənə beti yer varılıb. Dedi ki, biri saç çalan uşaqdır, dedim, hə. Harısa 20 gün axtardım mən o. Dedilər ki, get cavab ver, şey, analiz ver, DNT analizi. Ondan sonra analiz verdi, DNT analizindən sonra gözlənib, sonra mən bankomatdan zəng elədilər ki, hə, o tapılıb. Noyabrda oğluna nişan məclis etməyi düşünürdü Sarana. Qayğı keş, düşüncəli, sevimli oğlu onun bütün arzularını özü ilə birlikdə apardı torpağın altına. Ananın indi tək təsəlli yeri düşmən tapdağından azad edilən torpaqlarımızdır. Dedi, baba, yox da, yolu bir kəsmə, xeyr dua vericilər. Biz ilə apar, danışdırırlar, gülürlər, deyirəm, gelirsən gözü harasına gedirəm, uşağımı axtarmağa gedirəm. Dedilər, yaralıdır uşağı, qospitalara axtarmağa gedirəm. Biraz o deyirdi, biraz bu deyəndə mən bildim ki, uşağım bu formada yanıb da. Nicat Abdullayev Cəbrayılın azad olunmasında igidliyi ilə fərqlənib. Zəngilan rayon uğrunda gedən döyüşlərdə isə ən uca zirvəni, şəhidliyi zirvəsini fəth edib. Hərbiyə getdiyi axşamı, yəni axşam günü, öz qolundakı qolbağı, yəni sepi mənə taxtı gecə vaxtı səhəri durub çıxıb getdi ki, bəs qalsın səni də gələndə götürəcəm. Danışırdı, yəni deyir ki, bəs belə-belə, yəni Qarabağ torpaqları alınsaydı, yəni bircə rahatlaşardıq biz. Onun əmsi Seyid Mirnağı birinci Qarabağ müharibəsində zabit kimi iştirak edib könüllülər sırasında. Vətənpərvərlik bunun ruhunda idi, bunun qanında idi, bunun damarlarından axırdı. Vətən üçün ölməkdirsə taliyim, bu taliyin əllərindən öpürəm. Bütün şəhidlərimiz kimi, sən də bu müqəddəs amal uğrunda torpaq üçün canından keçdin. İllərdir qanayan yaramıza şəhadətinlə məlham oldun. Səninsə qanın yerdə qalmadı, əziz Nicat. Ruhun şad olsun, haqqınız ödənməz. Bilurə Mikayıllı, Emin Əhmədzadə, Teleseher.